Bu gün məişət zorakılığından hüquqşünaslar, vəkillər, psixoloqlar, aktivistlər işləyirlər. Həmçinin sosial işçilər işləyir və çox vaxt insanlar bilirlər onlar məişət zorakılığından işləyəndə hansı rolları var, amma sosial işçilərin bilmirlər. Mən isə bu gün sosial işin hansı rolu var və məişət zorakılığına məruz qalan qadınlarla işləməyin əhəmiyyəti haqqında danışacağam. İlk öncə sosial iş nədir və sosial işin funksiyasına bağlı qısa bir məlumat vermək istəyirəm. Sosial işçi cəmiyyətdə insanların və yaxud da müxtəlif qrupların problemlərinin həllində və onların cəmiyyətə uyğunlaşmasında kömək edən akademik bir peşədir. Və sosial işçilər təkcə müraciətçinə kömək etməklə qalmır. Həmçinin də o sosial qanunların dəyişikliyində də rol oynaya bilər. Ondan sonra cəmiyyətin sosial problemlərlə maariflənməsində də rol oynaya bilər. Və sosial işçilər zorakılığa məruz qalan qadınlarla işləyəndə rolları nədir? Zorakılığa məruz qalan qadınlar ən əsası birinci polisə müraciət etməlidirlər, ancaq edə bilmirlər. Çünki tək getməyə çəkinirlər. Gəlin bir baxaq. Məsələn, polis bölməsinə gedəndə orada ya polis qadınların sayı az olur, yaxud da ki, heç olmur. Ərizəni götürən, yəni şikayəti qəbul edən isə kişi polis olur və evdə kişidən zorakılıq görən adam gəlib kişinin qarşısında da onun haqqında danışmağı çətinləşir və bu zaman sosial işçi həmin bir müraciətçi ilə, yəni həmin zorakılığa məruz qalan qadınla birlikdə yanında getməlidir. Ancaq bəzən belə deyək, polislərin sosial işçinin kim olduğu və onun nə iş gördüyü ilə bağlı əhəmiyyətini bilmədiyindən dolayı əngəllər yaranır qarşımızda. Məsəl üçün elə olur ki, biz həmin ərizə, şikayət yazanda qadının yanında olmaya bilirik, çünki polis icazə vermir. Və bu zaman qadın çəkinir, hətta bəlkə şikayətini tam ifadə edə bilmir və yaxud da ki, şikayətindən geri çəkilməli olur. Ancaq sosial işçi qadının yanında olanda qadın daha özgüvənli olur və çünki yanında etibar etdiyi bir şəxs olur və hüquqlarını bilməsə belə, yanında hüquqlarını bilən bir insan olur, ona izah edir və ən əsası isə şikayətini geri çəkmir. Yəni qanunsuzluq gördükdə belə, ona qarşı hörmətsiz və qanunsuz bir hərəkət gördükdə belə o şikayətini geri çəkmir və bunun arxasınca gedir. Buna görə də sosial iş ümumiyyətlə vacib bir amillərdən biridir. Ən əsas təməl amil budur ki, qadın gedəndə əsas şikayətdir. O şikayəti edəndə artıq özünü güvəndə hiss edir və yanında kiminsə olduğunu görəndə artıq bu prosesin davamını gətirə bilir. Digər bir məsələ, sosial işçilərin problemi ilə bağlı digər bir məsələ qanunvericilikdə olan problemdir. Qanunvericilikdə boşluqlar çoxdur. Məsələn, heç uzağa getməyək, Türkiyə qanunvericiliyinə baxsaq, sosial iş haqqında qanunvericilik var və orada sosial işçilərin alanları, yəni işlədikləri sahələr haqqında maddə-maddə bölünüb və sosial işçilər hansı qurumlarda işləyə bilər, vəzifələri nədir? Bu haqqda qeydlər var. Amma bizim qanunvericiliyə gələndə burada sosial xidmət haqqında qanunvericilikdir və orada sosial işçinin vəzifəsi izah olunub, ancaq təhsillə bağlı ümumiyyətlə o da tam izah olunmayıb, ətraflı izah olunmayıb, hansı sahələrdə işləyə bilər, bunlar izah olunmayıb, yoxdur. Və digər bir məsələ, ən böyük problem isə budur ki, təhsillə bağlı boşluq var, qeyd olunmayıb. Bu isə ona gətirib çıxarır ki, digər qeyri-ixtisaslar belə gəlib sosial işçi ola bilərlər və qeyri-ixtisasların sosial işçi olmağı, yəni biz sosial işdə bir insanla görüşərkən, problemi olan bir insanla görüşərkən, onunla geyimimizdən tutmuş danışığımıza qədər hər şey bizə öyrədilir ki, necə olmalıdır ki, qarşımızdakı bizim yanımızda özünü rahat hiss eləsin və öz problemini ətraflı danışa bilsin. Ancaq bunu qeyri-ixtisas sahəsi bunu bilə bilməz, çünki onlara bunlar öyrədilmir və ona görə də bəzən insanlar hətta sosial işçini tapıb sosial işçinin yanına gəlirsə və dövlət qurumlarında məsələn tutalım, qeyri-ixtisas sosial işçilər varsa, həmin insanlar o xidmətdən artıq qaçacaqlar. Sosial işlə bağlı vahid bir mexanizm yoxdur. Məsəl üçün, problemi olan bir şəxs tutalım ki, o problemi həll edə bilmir və yaxud da ki, hər hansısa bir quruma müraciət edir və o problemin həll edilmir və o qalır belə və heç vaxt ağlına gəlmir ki, o sosial işçiyə müraciət etsin. Niyə? Çünki sosial işi bilmir və sosial işçinin kim olduğunu bilmir. Ancaq
vahid bir mexanizm olsa və insanlar hər getdikləri yerdə sosial işçi ilə qarşılaşsalar və sosial işçinin işi haqqında məlumat alsalar, o zaman onlar problemi olanda başa düşəcəklər ki, mən filan quruma yaxınlaşım, orada sosial işçiyə yaxınlaşım və problemi danışım, mənə hər tərəfli kömək eləsin. Məsəl üçün vəkillər və psixoloqlar zorakılığa məruz qalan qadına müraciət olunursa, onlar bizə birbaşa yönləndirirlər. Çünki vəkil sadəcə həmin problemin hüquqi tərəfini apara bilir. Psixoloq həmin problemin psixoloji tərəfini apara bilir. Ancaq sosial işçi həmin problemin həll yolunda müraciətçinin özü ilə birlikdə planlama hazırlayır və o problemin həll yolunda ətraflı kömək etməyə çalışır ki, onun ehtiyacları dəyərləndirilir və onun resursları, hansı resursları var, nələr edə bilər, ətraf mühit dəyərləndirilir, hansı hüquqları var və hansı xidmətlərdən istifadə edə bilər. Bu haqqda bütün dəyərləndirmələr aparılır və fəaliyyətə başlanılır. Və daha sonra isə yönləndirmələr edilir. Ondan sonra hər dəfə görüşlər təyin olunur və qiymətləndirmələr aparılır. Yəni problem hansı səviyyədədir və öhdəsindən hara qədər gəlinib, vəziyyət nə yerdədir. Və ondan sonra əgər problem həll olunursa, case bitir, yəni həmin qadının problemi işi bağlanır və daha sonra sadəcə izləmə, 3 aydan bir, 6 aydan bir izləmə prosesi gedir ki, qadının həyatında hansı problemlər, çöküş falan yoxdursa, varsa yenidən kömək olunsun, yoxdursa artıq öz həyatına davam edə bilər. Bir də sosial işçilərin çox bir məşhur bir deyimi var. Sosial işçi balıq tutub vermir, balıq tutmağı öyrədir. Yəni ki, sosial işçi hər hansı bir insanın yerinə gedib onun işini görmür, onu hərəkətə keçirir və onun özünlə birlikdə lazım gələrsə yanında, amma o işlədiyi vaxtı, yəni onu hərəkətə gətirir ki, artıq o daimi sosial işçidən asılı olmasın. Çünki sosial işçi həmin insanın həyatında müəyyən bir dönəmdə var. Müəyyən bir dönəmdən sonra artıq o bitir. Və bu da göstərir ki, məsəl üçün vəkil hüquqi prosesin hamısını öhdəçiliyini öz üzərinə götürür. Psixoloq düzdür, yarı öz üzərindədir, yarı da həmin şəxsin üzərində olur. Ancaq sosial işçi ilə işləyəndə isə sosial işçi həmin şəxsi işlədərək professional onun tərəfdaşı olur. Onunla birlikdə hərəkət edir və addım atır. Mən təsəvvür edirəm ki, sosial işçi tor mexanizmi yaradır. Məsəl üçün bir problemi ətraflı dəyərləndirir, ehtiyacları müəyyən edir və ona uyğun vəkilə, psixoloqa və yaxud da ki, digər ehtiyaclarına uyğun lazımi yerlərə yönləndirir və birbaşa aktiv həmin insan, problemi olan həmin insanla iştirak edir və onun problemi həll yolunda kömək edir. Sosial problem olan hər bir sahədə ən əsası isə zorakılığa məruz qalan qadınlarla işləmə mexanizmində sosial işçilərin rolu müstəsnadır. Mən düşünürəm ki, sosial işçilər təkcə bir qurumda və yaxud bir neçə qurumda olmalı deyillər. Hər bir qurumlarda sosial iş şöbələri yaranmalıdır. Məsələn üçün həbsxanalarda, məktəblərdə, polis bölmələrində və yaxud da ki, digər bələdiyyələrdə və yaxud da ki, sosial problemlərlə məşğul olan çoxlu sayda müstəqil QHT-lərdə sosial işçilər daim aktiv olmalıdırlar və orada işləməlidirlər. Ki, insanlar gələndə hər yerdə sosial işçilərlə rastlaşsınlar və ilk müraciət eləməli olduqları insanların sosial işçilər olduqlarını bilsinlər. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var.
Bəziləriniz Patreon haqqında ilk dəfə eşidirsiniz. Əslində çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.